27 sentyabrda vətən müharibəsi başlar başlamaz döyüşə atılan qəhrəmanlarımızdan biri də Ceyhun Ələsgərlidir. Onun ilk döyüşü oktyabrın 12-sində Cəbrayıl istiqamətindən başlayıb. Cəbrayıldan Qubatlının kəndinə hücumə keçəndə, yəni bir şey ki, orada bilirsən ki, qabağındakı dağın arxasında ermənidir. Yəni ora hücumə getməlisən, hər addım atdığın, bastığın torpaq da sənindir. Yəni sənə də əmir verilib ki, oranı almaq lazımdır. Nəyin bahası da olsun. Alandan sonra oradakı sevinç sözün belə yüngül çıxmasın. Yəni şəhidin bilirsən ki, qanı yerdə qalmadı. Qazimiz Cəbrayılın Daşkəsən kəndi istiqamətində minamyot qəlpəsindən yaralanıb. 2 günlük müalicədən sonra yenidən ön xəttə qayıdan cəsur döyüşçü həmin vaxt xalqın ordusuna necə inandığını öz gözləri ilə görüb. Maşından yerə düşdüyümüzü gördük. And ol Allah, yəni millətin, bəlicə uşaqların biri qardaş deyir, qucaqlamağı var. Bir ana, valla deyiləsi bir şey deyilir. Onda hiss edirsən ki, yəni bir əskərə nə qədər güvən var. Qarabağın mirvarisi Şuşa hər bir Azərbaycanlının müqəddəs diyarıdır. Ceyhunun da Şuşa ilə bağlı arzusu olub. O deyir ki, Qubatlıya qədər döyüş yolu keçsəm də ən böyük məqsədim Şuşanın azad edilməsində iştirak etmək idi. Bir növ bu qəribə bir sevgidən gəlir də. Heç müharibə vaxtı onu heç kim fikirləşənməzdir, fikirləşmir də. Hər alınan torpaq sənin üçün müqəddəsdir, dəyərlidir, ata-baba torpağımızdır. Dostum, mənim bu arzum olmuşdu, yəni Şuşada döyüşçü kimi olmaq. Girmək o da qismət də yox imiş. Biz Qubatlıya kimi gördük. Vətən müharibəsində qorxmadan, yalnız qələbə arzusu ilə öndə olan qəhrəmanımız həm də müqəddəs müəllim peşəsinə sahibdir. O deyir ki, şagirdlərinin hər biri ondan tez-tez döyüş xatirələri haqda soruşur. Valla uşaqlar var, bax, sinirdə bir Nihat var. 6-da 7-də oxuyur. O havaq görür. Mənim nə oldu, nətər oldu, belə atışım oldu mu, orada gördünüzmü erməni. Baxırsan ki, bu elə götürüb aparsan, altda 7 oxuyur bura, elə silah götürür, bir dənə həvəsdir, baxın görür nə var, nə yox. Bir qəribə bir şeydir, valla dərk eləyirlər, hörmət qoyurlar. Azərbaycan ordusu 30 ildən sonra Qarabağdadır. Qalib əsgərlərdən olan Ələsgərli də o şərəfli günləri şəxsən yaşadığı üçün qürur duyur. Cəbrayılın özünə girəndə bizdə azanın verilməyi, yəni nə edirsiz dəyərdir, yəni azan verildi orada. Orada bir əsgər idi, səfirləmirəmsə, deyirdi ki, bura 30 ildən sonra bir Azərbaycan nə evə dəyir, bir müsəlman nə evə dəyir. Torpaq da həsrətdir buna. Yəni, azanın verilməyi, yəni 200-300 metr o yanda, 500 metr o yanda baxırsan top tüfək səsi gəlir, amma burada azan verilir. Valla, qeyri-adi bir şeydir, yəni belə. Qəhrəmanımız Ceyhun Ələsgərli Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Cəbrayılın və Qubatlının azad edilməsinə görə medalları ilə təltif olunub.